Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Şərq TV-ni izləyirsiniz. Ölkədə və dünyada baş verən ən yeni xəbərlərlə qarşınızdayıq. Studiyada Aybəniz Səfərovadır. Bugün Mina Təmizləmə Agentliyinin əməkdaşı Ermənistanla sərhəd bölgədə yerləşən Qazax rayonunun Balacəfərli kəndində minaya düşüb. Hadisə nəticəsində 1988-ci il təvəllüdlü İmamverdiyev Samir Mübariz oğlunun sağ ayağı topuq nahiyəsindən amputasiya olunub. Məsələ ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin X hesabında paylaşım edilib. Paylaşımda qeyd olunur ki, 44 günlük vətən müharibəsindən bu yana 412 nəfər mina qurbanı olub. Mülki şəxsləri hədəf alan bərpa işlərini ləngidən bu humanitar faciə beynəlxalq humanitar hüququn ciddi şəkildə pozulmasıdır. Sosial şəbəkələrdə özlərini internet saytlarının təhlükəsizliyi məsələləri üzrə mütəxəssis kimi təqdim edən 4 nəfər saxlanılıb. Daxili İşlər Nazirliyinin məlumatına əsasən, saxlanılan şəxslər əvvəllər də eyni əmələ görə məhkum olunmuş Şahin Rəcəbov, Akşin Bədəlov, İlkin Niyazov və Cəfər Cəfərovdur. Araşdırmalar zamanı məlum olub ki, Akşin Bədəlov və İlkin Niyazov sosial şəbəkələrdə başqalarına məxsus avtomobil və evləri öz əmlakları kimi təqdim edərək dəyərindən qat-qat ucuz qiymətə satılması ilə bağlı elanlar yerləşdiriblər. Cəfər Cəfərov isə müxtəlif iaşə obyektləri ilə əlaqə saxlayaraq özünü brend əşyaların ucuz qiymətə alış-verişində vasitəçi kimi təqdim edib. Faktlarla bağlı cinayət işi açılıb. PUA vasitəsilə İrandan Azərbaycana narkotik vasitələrin keçirilməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə, Horadiz Sərhəd Dəstəsinin xidməti ərazisində 17 kiloqram 235 qram narkotik vasitə və 500 ədəd narkotik tərkibli metadon həbinin pilotsuz uçuş aparatı vasitəsilə İrandan Azərbaycana keçirilməsinə cəhd göstərilib. Keçirilmiş əməliyyat tədbirləri nəticəsində Azərbaycan vətəndaşı olan Orucov Azər Məhərrəmoğlu şübhəli şəxs qismində saxlanılıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Türkiyəyə məxsus maye qaz daşıyan tanker dron hücumu nəticəsində vurulub. Bu barədə Habertürk məlumat yayıb. Bildirilib ki, Ukraynanın Odessa vilayətindəki İzmail limanına yanalan və təxminən 4000 ton mayeləşdirilmiş qaz daşıyan gəmi vurulub. Məlumata görə heyət təxliyə edilib. Noyabrın 18-də paytaxtda yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, günün birinci yarısında bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Havanın temperaturu gecə 10-14, gündüz 16-19 dərəcə isti olacaq. Rayonlarda isə havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 8-12, gündüz 16-21 dərəcə isti olacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Ən son xəbərləri Şərq TV-dən izləməyə davam edin. Diqqətiniz üçün minnətdarıq.